müğənni Nazənə Salayevanın plastik əməliyyatdan sonraki görüntüsü günlərdir müzakirə obyektinə çevrilib. Ən diqqət çəkən məqam isə onun gözü olub. Belə ki, Nazənin bir gözünün digərindən fərqli görünməsi diqqətdən qaçmayıb. Günlərdir sosial şəbəkədə hər kəs ifaçının bu halı ilə bağlı suallar yazır. Nazənin isə şəkillərinə gələn rəyləri silmək üçün şərh bölümünü bağlayıb. Türkiyənin megastarı Tarkanın Bakıdakı toydan alacağı qonorarın miqdarı məlum olub. Olayın məlumatına görə, məşhur müğənni paytaxt restoranlarının birində baş tutacaq məclis üçün 1 milyon manat alacaq. Toyun martın əvvəlində baş tutacağı iddia edilir.